أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Həqiqətən də göylərin və yerin yaradılmasında, gecə ilə gündüzün bir-biri ilə əvəz olunmasında, insanlara fayda verən şeylərlə yüklənmiş halda dənizdə üzən gəmilərdə Allahın göydən endirdiyi, onunla da ölmüş torpağı diriltdiyi suda, onun bütün heyvanatı yer üzünə yaymasında, küləklərin istiqamətinin dəyişdirilməsində və göylə yer arasında ram edilmiş bulutlarda başa düşən insanlar üçün dəlillər vardır. Sizi quruda və dənizdə hərəkət etdirən odur. Siz gəmilərdə olduğunuz, gəmilər də içindəkiləri xoş bir küləklə apardığı və onlar buna sevindikləri zaman birdən fırtına qopar və dalğalar hər yandan onların üstünə gələr. Dalğaların onları bürüyəcəyini yəqin etdikdə isə Allaha, dini məhz ona aid edərək yalvarıb deyərlər. Əgər bizi bundan xilas etsən, əlbəttə, şükr edənlərdən olarıq. O mərhəmətli Allah ki, göyləri və yeri yaratdı, göydən su endirib onunla sizin üçün növbə-növ məhsullardan ruzi yetişdirdi. Əmri ilə dənizdə üzmək üçün gəmiləri sizin ixtiyarınıza verdi və çayları sizə ram etdi. O dənizi də sizin xidmətinizə verdi ki, ondan yemək üçün təzə balıq və taxmaq üçün bəzək şeyləri əldə edəsiniz. Sən gəmilərin dənizi yara-yara üzdüyünü görürsən. Bütün bunlar Allahın lütfündən sizə nəsib olanları axtarıb tapmağınız və şükr etməyiniz üçündür. Lütfünə nail olasınız deyə dənizdə gəmiləri sizin üçün hərəkətə gətirən Rəbbinizdir. Həqiqətən O sizə qarşı rəhimlidir. Sonra hər ikisi yola düzəlib getdilər. Nəhayət gəlib gəmiyə mindikləri zaman Xızır onu deşdi. Musa dedi, sən gəmidə olanları suya qərq etmək üçünmü onu deşdin? Doğrusu, günahı böyük olan bir iş gördüm. Gəmiyə gəlincə o, dənizdə çalışan kasıb adamlara məxsus idi. Mənim onu korlamağımın səbəbi, onların önündə hər bir yararlı gəmini zorla ələ keçirən hökmdarın olması idi. Məyər Allahın quruda olanları və öz əmri ilə dənizdə üzən gəmiləri sizə ram etdiyini görmürsənmi? Göyü də öz izni olmadan yerə düşməsin deyə o tutub saxlayar. Həqiqətən Allah insanlara şəfqətlidir, mərhəmətlidir. Siz həm o heyvanlarla, həm də gəmilər ilə daşınırsınız. Onlar gəmiyə mindikləri zaman dini yalnız Allaha məxsus edərək ona yalvarırlar. Allah onları xilas edib quruya çıxaran kimi yenə də ona şərik qoşurlar. Sizə öz mərhəmətindən daddırsın, əmri ilə gəmilər üssün, onun lütfünü arayasınız və sizə verdiyi nemətlərə şükr edəsiniz deyə küləkləri Müjdəşi göndərməsi də onun dəlillərindəndir. Onun dəlillərinin bəzisini sizə göstərməkdən ötürü dənizdə gəmilərin Allahın neyməti sayəsində üzdüyünü görmürsünüzmü? Şübhəsiz ki, bunlar səbirli olanlar və şükr edənlər üçün bir ibrətdir. İki dəniz eyni deyildir. Birinin suyu dadlı, şirin və içməyə rahat, digərininki isə həddindən artıq duzlu və acıdır. Onların hər birindən təzə balıq yeyir, taxtığınız zinət əşyalarını çıxarırsınız.
Sən gəmilərin onu yara-yara üzdüyünü görürsən. Bütün bunlar Allahın lütfünü axtarıb tapmağınız və şükr etməyiniz üçündür. Onların nəslini yüklü gəmidə daşımağımız da onlar üçün bir dəlildir. Bir zaman o yüklü bir gəmiyə tərəf qaçdı. Siz onlardan başqa mənfəətlər də əldə edirsiniz. Siz onları minərək ürəyinizdən keçən yerlərə gedib çatırsınız. Siz həm onların üstündə, həm də gəmilərdə daşınırsınız. Dənizdə dağlar kimi üzən gəmilər də onun dəlillərindəndir. O, bütün canlıları və bitkiləri cüt yaratdı. Mindiyiniz gəmiləri və heyvanları yaratdı ki, gəmilərin onun əmri ilə dənizdə üzməsi və sizin də onun lütfündən axtarmanız üçün dənizi sizin xidmətinizə verən Allahdır. Bəlkə şükür edəsiniz. Dənizdə dağlar kimi, yelkənləri qaldırılmış halda üzən gəmilər də onundur.